Bakı metrosunda səhər saatlarında ölüm hadisəsi baş verib. Qurum bununla bağlı məlumat yayıb. İrəliyən dəqiqələrdə daha ətraflı təqdim edəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Xüsusi təyinatlarımız Qapıcıq zirvəsində Müdafiə Nazirliyi görüntülər paylaşdı. Öz yerimizi arzulayırdıq ki, bir gün gələcək, biz öz yerimizə köçəcəyik. Ağalı sakinləri təəssüratlarını Baku TV ilə bölüşdü. Bakı metrosunda faciə yaşandı. 70 yaşlı sərnişin dünyasını dəyişdi. İndi isə daha ətraflı təqdim edirik. Əlahiddə Ümum Qoşun Ordunun şəxsi heyəti biz qəhrəman əsgər və zabitlərimiz hesabına qələbə qazanmışıq, deyən Ali Baş Komandan İlham Əliyevin prezident seçilməsinin 20-ci il dönümünü bayram əhval ruhiyyəsi ilə qeyd edir. Keçirilən silsilə tədbirlərin davamı olaraq Ümum Qoşun Ordunun xüsusi təyinatlıları Qapıcıq zirvəsinə yürüş edib. Çətin dağ aşırımlarından keçərək Ordubad rayonu ərazisində yerləşən və hündürlüyü 3905 metr olan Qapıcıq zirvəsinə qalxan xüsusi təyinatlılar Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin vətənə, xalqa və dövlətçiliyə misilsiz xidmətinin 20 ilini tərənnüm edən və üzərinə dəmir yumruğun əks olunduğu lövhəni qaya üzərinə bərkidiblər. Bugün Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında üç tərəfli bəyanatın imzalanmasının il dönümüdür. Belə ki, 2020-ci il sentyabrın 27-sində başlayan və 44 gün sürən vətən müharibəsi nəticəsində bir sıra şəhər, rayon və kəndlər işğaldan azad edilib. Noyabrın 8-də isə Şuşanın işğaldan azad edilməsi ilə Ermənistan məğlubiyyətini qəbul edib və noyabrın 10-da üç tərəfli bəyanat imzalanıb. Ermənistanın Azərbaycan ordusunun qüdrəti qarşısında tab gətirməyib, döyüş meydanında rüsvayçı məğlubiyyətə düşər olduqdan sonra kapitulyasiya aktına imza atmasından 3 il ötür. 10 noyabr tarixi Azərbaycan üçün böyük önəm daşıyır. Məhz bugün Azərbaycan 44 gün ərzində davam edən vətən savaşında qalib olmağın haqlı qürurunu yaşadı. 10 noyabr bəyanatı üç tərəfli olsa da, onu canlı yayımda Azərbaycan prezidenti İlham Əliyev və Rusiyalı həmkarı Vladimir Putin imzaladı. Ermənistan baş nazirinin isə bəyanata imza atdığı məkan bu günə qədər bəlli deyil. Kapitulyasiya aktı hansı şəraitdə imzalanmasına asılı olmayaraq, Ermənistan istənilən halda faktiki olaraq 10 noyabr axşamı rüsvayçı şəkildə məğlub olduğunu bəyan etdi. Həmin bəyanatda Azərbaycan bütün şərtlərini ermənilərə diktə etməyə nail oldu. Ermənistan tərəfi Kəlbəcər, Laçın və Ağdam kimi strateji əhəmiyyətli rayonları bir güllə atmadan Azərbaycan ordusuna təhvil verdi. 10 noyabr tarixi üzərinə illər keçsə də, Azərbaycanın şanlı tarixində mühüm mərhələ hesab olunacaq. Bu tarix bizim haqq savaşımızın qalibiyyətlə başa çatdığı gün kimi yaddaşlarda həkk olunub. Azərbaycan 44 günü müharibədən cəbhədə və siyasi arenada mütləq qalib kimi çıxdı. 2023-cü ilin sentyabr ayında Azərbaycan Silahlı Qüvvələri lokal antiterror tədbirləri həyata keçirdi. Bunun nəticəsində qondarma rejim ləğv edildi. Azərbaycan isə əbədi və əzəli torpaqları olan Xankəndi, Xocalı, Əsgəran, Xocabənd üzərində tam suveren hüququnu bərpa etdi. Bəli, 44 günlük vətən müharibəsi həm də bizim haqq savaşımız idi. Hansı ki, 30 il öncə əlimizdən alınmışdı. Düz 30 il səbr edib bu savaşa hazırlaşmışdıq. Nəhayət bizim olanı geri aldıq. Şanlı zəfərimiz təkcə bizim üçün yox, region üçün də yeni reallıqlar yaratdı. Bəs bu reallıqlar nədən ibarətdir? Sıradakı süjetdə ekspertlər danışıb. Haqq verilmir, alınır. Biz bu deyimin hikmətini 44 günlük vətən müharibəsində qazandığımız qələbə sayəsində daha yaxşı anladıq. Vətən müharibəsi əcdadlarımızdan bizə genetik ötürülən döyüşçü kodlarımızı oyatdı. Başqa sözlə, zəfər onun uğrunda savaşanların qisməti oldu. Azərbaycanın qələbəsi regionun inkişafı və inteqrasiyası üçün tamamilə yeni şərtlər formalaşdırdı. Post-sovet məkanında öz ərazilərini itirmiş digər xalqlar üçün də günün birində ərazi bütövlüklərini bərpa edəcəklərinə dair yeni ümidlər oyatdı. Yeni reallıq ondan ibarətdir ki, son 200 ildə heç vaxt olmadığı qədər Azərbaycan gücləndi və son 100 ildə heç olmadığı qədər Azərbaycan öz ərazisinin hər qarış torpağında konstitusiyon quruluşunu bərpa etdi.
Yəni 1923-cü il noyabr ayında Dağlıq Qarabağ Muxtar Vilayəti adlı bir süni, sintetik bir qurum yaradılaraq Azərbaycan dövlətinə əslində alternativ kimi qoyulmuşdu. Azərbaycan dövlətinin, Azərbaycan xalqının milli iradəsinin başının üzərindən bir demokl qılıncı kimi açılmışdı. 2023-cü ilin sentyabr ayının 19-20-sində həyata keçirdiyimiz əməliyyatlarla, tədbirlərlə bu 100 illik bəladan qurtardıq. Yəni, bu isə əlbəttə ki, tarixi coğrafiyamıza yenidən hakim olmaq qüdrətini yaratdı və beləliklə nə baş verdi, yeni perspektivlər yarandı. Bu, ondan ibarətdir ki, birincisi, artıq dünya dərk etdi ki, Cənub Qafqazda Azərbaycanın iradəsi olmadan hər hansı bir qərarı qəbul edib, hər hansı bir addım atmaq olmaz. İkincisi, ermənilər dərk etdilər ki, bu regionun sahibi Azərbaycandır. Tarixi qələbəmiz həm də Turan ideologiyasının dirçəlməsi istiqamətində mühüm fürsət yaratdı. Eyni zamanda Türk dövlətlərinin bir-birinə yaxınlaşması və regionda qüdrətli Türk birliyinin yaranması yolunda öz tövbəsini verdi. Əlbəttə, Azərbaycanın Türkiyə ilə yaxınlaşması və bu iki qardaş ölkə arasında münasibətlərin müttəfiqlik səviyyəsində qaldırılması, Şuşa bəyannaməsinin imzalanması dövlətimizin beynəlxalq arenada nüfuzunun artmasına təsir edən faktorlardan biri də budur. Məhz Azərbaycan, açıq söyləyirəm ki, əsas rollardan birini oynadı. Burada qeyd eləmək lazımdır. Qazaxıstanın keçmiş prezidenti Nazarbayevin də xidmətləri qeyd olunmalıdır. Yəni, Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın xidmətləri qeyd olunmalıdır. Yəni, bu ölkələrin, mən deyərdim, liderliyi ilə, digər Türk dövlətləri ilə sıx əməkdaşlıq etmək yolu ilə Türk dövlətlərinin birliyi yaranıb, hansı ki, indi onun 10-cu yubiley samiti hal-hazırda Astanada, Qazaxıstanda keçirilir və bizim nüfuzumuzu qaldıran faktorlarda biridir. Artıq dünya görür ki, həm də Azərbaycan təşkil. Şanlı zəfər Çindən Avropaya qədər uzanan böyük tarixi coğrafiyada yeni iqtisadi imkanlara yol açdı. Mərkəzi Asiyanın Türk dövlətləri ilə qardaş Türkiyə arasında Zəngəzur dəhlizi vasitəsilə yeni bir bütövlük yaratdı. Bütün bunlar isə Gürcüstan da daxil olmaqla qonşu ölkələr üçün yeni iqtisadi fürsətlər və rifah deməkdir. Müharibədən sonra isə yeni perspektivlərdən bir donan ibarətdir ki, böyük İpək yolunun orta dəhlizinin açılmağı perspektivləri yarandı ki, bu da həm mühüm iqtisadi, həm də mühüm strateji layihədir. Eyni zamanda əlbəttə ki, Azərbaycan xalqı bütövlükdə öz dövlətçilik tarixinin inkişafının tamamilə yeni bir keyfiyyət mərhələsinə qoydu. Zəfərimiz sayəsində dövlətçilik tarixinin inkişafı, onun möhkəmləndirilməsi istiqamətində yeni bir mərhələyə qədəm qoyduq. Artıq regionun reallığı başqadır. Tarixi qələbəmizin strateji memarı Müzəffər Ali Başkomandan İlham Əliyev və Rəşadətli Azərbaycan ordusu sayəsində bugün regionun ən qüdrətli dövləti kimi Azərbaycanın imzası imzalar içindədir. Zəfərin mübarək Azərbaycan. Azərbaycana qarşı kütləvi qırğınlar və insanlıq əleyhinə cinayətlər törədən Ermənistan indi ölkəmizi güya etnik təmizləmə aparmaqda ittiham edir. Parisdə UNESCO-nun baş konfransının 42-ci sessiyasında iştirak edən Ararat Mirzayan bu əsassız açıqlama ilə çıxış edib. Xarici İşlər Nazirliyi onun yalanlarına cavab verib. Noyabrın 9-da Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın Parisdə UNESCO-nun baş konfransının 42-ci sessiyası çərçivəsində Azərbaycan əleyhinə səsləndirdiyi əsassız və yalan dolu iddiaları qətiyyətlə rədd edirik. Ölkəmizə qarşı 30 ilə yaxın hərbi təcavüz zamanı kütləvi qırğınlar və insanlıq əleyhinə cinayətlər törədən 1 milyona yaxın Azərbaycanlının fundamental hüquqlarını pozan Ermənistanın riyakarcasına Azərbaycanı könüllü olaraq Ermənistana gedən ermənilərin etnik təmizləməsində ittiham etməklə davam etməsi bu istiqamətdə müxtəlif beynəlxalq platformalardan su istifadə cəhətləri qəbul edilməzdir. Bunu Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacıadə, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanın UNESCO-nun baş konfransının 42-ci sessiyasında səsləndirdiyi əsassız fikirlərə dair şərhində bildirib. O qeyd edib ki, Ermənistanın bu kimi əsassız iddialarının regiona səfər edən, eləcə də bu ölkədə aktiv fəaliyyət göstərən BMT-nin ixtisaslaşmış qurumlarının nümayəndələrinin hesabat və bəyanatları ilə açıq şəkildə ziddiyyət təşkil etdiyi göz qabağındadır. Azərbaycanın Qarabağ bölgəsində mədəniyyət və tarixi abidələrin təhlükə altında olması ilə bağlı iddialara gəldiyi
ideyası ölkəmizin keçmiş çıxal olmuş ərazilərində və Ermənistanda mədəni irsimizin qəsdən dağıdılması, mənimsənilməsi, dəyişdirilməsi, habelə qanunsuz başqa yerə aparılması ilə tanınan Ermənistanın Azərbaycanı bu məsələdə ittiham etməsi tamamilə əsasızdır. Ermənistan nazirinin bu məsələdə Beynəlxalq Ədalət Məhkəməsinin qərarına yersiz istinadı isə məhkəmə qərarlarının təhrif edilməsi cəhətindən başqa bir şey deyil deyə Ayxan Hacıcadə bildirib. Bugün Türkiye Cumhuriyeti'nin kurucusu ve lideri Mustafa Kemal Atatürk'ün vefatından 85 yıl ötür. Bununla əlaqədar Türkiye Prezidenti Recep Tayyip Erdoğan anıt qəbri ziyaret edip onu kardeş ülkenin bir sıra resmileri müşayet ediblər. Məlumat üçün əlavə edək ki, Mustafa Kemal Atatürk 1938-ci il noyabrın 10-unda 57 yaşında İstanbul'da Dolmabahçe Sarayında dünyaya gözlerini əbədi yumub. Onun neşi 1953-cü ildə ölümünün 15-ci ilində Ankara'daki Etnografiya Muzeyindən anıt qəbrə köçürülüb. Ermənistanın son vaxtlar apardığı anti-Rusiya siyasəti rəsmi Moskva tərəfindən heç də xoş qarşılanmır. Yeni ağa axtarışında olan İrəvanın qərbə meyillənməsi isə heç də təsadüfi deyil. Bu münasibətlər fonunda Rusiya Xarici İşlər Naziri Sergey Lavrov İrəvana mesaj ünvanlayıb. Qərb ölkələri Ermənistanın könlünü alır və Rusiyaya qarşı onunla dost olmaq istəyirlər. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov yerli telekanallara müsahibəsində deyib. İndi Ermənistanın fəal şəkildə qılığına girən qərb ölkələri onunla Rusiya Federasiyasına qarşı dost olmaq istəyirlər deyə Lavrov bildirib. Onun sözlərinə görə Rusiyanın Ermənistanın xarici tərəfdaşlarına qarşı qərəzi yoxdur. İrəvan öz kursunu müstəqil şəkildə müəyyənləşdirməlidir. Davam edirik. Bakıda metroda ölüm hadisəsi baş verib. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə hadisə bugün səhər saatlarında qeyd alınıb. Belə ki, Həzəslanov Dərnəgül marşrutu üzrə xəttə çıxan qatarın maşinisti sərnişinin halının pisləşməsi barədə dispetçer mərkəzinə məlumat verib. Dərhal təcili tibbi yardım xidməti dəvət edilib və sərnişin Neftçilər stansiyasında düşürülüb. Lakin o dünyasını dəyişib, tibbi personal 70 yaş civarında olan sərnişinin vəfat etməsi faktını təsdiqləyib. İşğaldan azad edilən ərazilərdə bərpa quruculuq işləri sürətlə davam edir. Qarabağa böyük qayıdışın başladığı Zəngilanın ağalı kəndi isə hər keçən gün daha da gözəlləşir. Ağıllı kənd konsepsiyası əsasında salınan bu kəndə bütün şərait yaradılıb. Bura köçürülən sakinlər öz təəssüratlarını bölüşüblər. İzləyək. Zəngilanın ağalı kəndi artıq müasir kəndə çevrilib. Yeni tikilən evlərdə hər cür şərait yaradılıb. Ağalı kəndi 44 günlük vətən müharibəsindən sonra ilk tikilən yaşayış məntəqəsi oldu. Qarabağa ilk qayıdış da Ağalı kəndindən başladı. Bir ildən çoxdur ki, bu kənddə həyat canlanıb. Mərhələli şəkildə kəndə köç davam edir. Biz də Baku TV olaraq yeni evlərində bir müddətdir ki, yaşayan Səmədovlar ailəsinin qonağı olduq. O fikirlə, o xəyallə həmişə yaşayırdıq ki, haçansa biz torpağımıza qayıdacağıq. Şükürlər olsun ki, yəni 2020-ci ildə Cənab Prezidentinin qətiyyətli addımı sayəsində və şərəfli ordumuzun sayəsində biz öz dədə-baba yurdumuza qayıtmaq ümidi ilə yenə də ümidimiz kəsilmədi, yaşamaq ümidi artdı. Ailə 1993-cü ildə doğma yurd yuvasından didərgin düşərək bir müddət Masallı rayonunda, daha sonra Bakı şəhərində məcburi köçkün kimi yaşamalı olublar. Ən çətin günlər də elə o vaxtdan başlayıb. Şəraitsiz yarım tikili bir binada yaşayan ailə heç vaxt Zəngilana, doğma elinə qayıtmaq ümidini itirməyib. Biz nə qədər harada günümüz xoş keçsə də heç cürə biz rahatlıq tapa bilmirdik. Həmişə biz öz yerimizi arzulayırdıq ki, bir gün gələcək, biz öz yerimizə köçəcəyik. Ailənin 11 yaşlı nəvəsi Həsən də doğma elində yaşamağın gözəlliklərindən danışıb, bu torpağın havasının, suyunun fərqli olduğunu deyir. Artıq 2 ildir ki, mən Qarabağın, yəni öz kəndimiz Ağalıda yaşayıram. Mən böyüklərdən eşitmişdim əsasən Ağalı haqqında. Atam deyirdi, Ağalı çox gözəl yerdir. Hər gün yuxularında Ağalını görürlər, amma mən bu hissin necə bir şey olduğunu bilmirdim. Ancaq Ağalıya gələndə gördüm ki, həqiqətən bura çox gözəl bir yerdir, şəraiti çox gözəldir. Əsləmə Qarabağ,
Şirvan, Qarabağ. 7 nəfərdən ibarət Səmədovlar ailəsi onlar üçün yaradılan şəraitdən ağız dolusu danışdı. Bu xoşbəxt anları onlara yaşatdıqları, hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqları üçün Ali Başkomandan İlham Əliyevə, torpaqlarımızı işğaldan azad edən rəşadətli Azərbaycan ordusuna, qəhrəman əsgər və zabitlərimizə minnətdarlıqlarını bildirdilər. Şəhidlərimizə rəhmət, qazilərimizə şəfa dilədilər. Və sonda, Türk Dövlətləri Təşkilatının Gənclər və İdman Nazirləri İsmailının Baskal kəndində bir araya gəlib. Təşkilatın 7-ci iclası çərçivəsində son yeniliklərin və əməkdaşlığın gənclər və idman sahəsinə verdiyi töhfələr müzakirə edilib. İsmailının Baskal kəndində Türk Dövlətləri Təşkilatının Gənclər və İdman Nazirlərinin 7-ci iclası keçirilib. Gənclər və İdman Naziri Fərid Qayıbov Türk Dövlətlərinin əməkdaşlığı çərçivəsində həyata keçirilən son yeniliklərin və əməkdaşlığın gənclər və idman sahəsində verdiyi töhfələrdən danışıb. Ənənəyə uyğun olaraq bizdə Türk Dövlətləri Təşkilatının Gənclər və İdman Nazirlərinin hər il toplantısı olur, görüşü olur. Və hər il bir ölkə buna ev sahibliyi edir. Bu illəri bizim növbəmiz idi və qərarla gəldi ki, bunu İsmail rayonunun Baskal keçirdək. Türkiyənin Gənclər və İdman Naziri Osman Aşqınbak Azərbaycanı 8 noyabr, Zəfər günü və 9 noyabr Dövlət Bayrağı günü münasibəti ilə təbrik edərək tədbirin əhəmiyyətini qeyd edib. Türk Dövlətləri Təşkilatının başqanlar səviyyəsində alınan qərarlar çərçivəsində biz də spor bakanları olaraq Türk Devleti Teşkilatı'ndaki gençlerimiz arasında kültürel, sportif, sanatsal başta olmak üzere pek çok organizasyonu birlikte güç birliği içerisinde yapmak istiyoruz. Burada da ev sahipliği için Azerbaycan'a teşekkür ediyoruz bu toplantı için. Bir sonraki toplantı Kazakistan'da olacak. Çıxışlar zamanı nazirlər ortaq Türk Gənclər və İdman gündəliyinə sadiq olduqlarını bəyan edərək, bu istiqamətdə təşkilatın əməkdaşlıq çərçivəsinə uyğun olaraq görülən işlərin əhəmiyyətini vurğulayıblar. Görüşdə bir sıra vacib qərarlar da qəbul edilib. Nazirlərin görüşündən bir gün öncə isə Türk Dövlətləri Təşkilatının Gənclər və İdman İşçi Qrupunun 7-ci iclası keçirilib. İclasın əsas məqsədi gənclər və idman sahəsində yeni təşəbbüslərin növbəti mərhələlərini müzakirə etmək olub. Həmçinin təşkilatın gənclik gündəliyinin əsas hədəfləri və iclasın gündəliyi müzakirə edilib. Dünyada eləcə də ölkədə baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynaq xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında təkrarən görüşmək ümidi ilə.